ölkədə pensiyaların ilin əvvəlində indeksləşdirilərək artırılması nəzərdə tutulur. Biqaz xəbər verir ki, bunu 2020-ci ildə sosial sahədə aparılmış işlər və nəticələrinə dair müvafiq göstəricilərin təqdimatına həsr olunan mətbuat konferansında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. Anar Kərimov qeyd edib ki, ilin əvvəlində pensiya indeksləşdirilərsə, yanvarın sonunda artıq pensiyanın artım məbləği barədə rəqəm söyləyə biləcəklər.